Bismillahir Rahmanir Rahim Tacir-ul Gurur Hazretəleyhəssalam 31-ci naməyə belə davam eləyir. Hiylə və yalan alverənə məşğul olan tacir. Görəsən həzrət bu kəlməsi ilə nə demək istəyir? İmam Haderəleyhəssalam buyururdu ki, dünya bir bazardır və hamı bu bazarda ticarətlə məşğuldur. Bu bazarın tacirlərinin bəzisi qazanc əldə eləyir, bəzisi isə zərər eləyib iflas olurlar. Təbii ki, İmam Haderə salamın məqsədi budur ki, ömür insan əlində olan ən mühüm sərmayədir. Əgər ömründən düzgün və yararlı istifadə Elə elyərsə insan onu axirat əldə eləmək üçün xərcləyirsə, qazanmış, əks təqdirdə isə iflasa uğramış, zərər eləmiş olar. Əmirəl-möminin buyurardı: "İvaətul fursə qussə". Fırsatı qaçırmaq qussiyə səbəb olar. Bəzən insan öz ömründən salih işlər görüb Allah'a yaxınlaşmaq axirat əldə eləmək əvəzinə sanki dünyada daimi qalacaqmış kimi yalnız mal, pul toplamaq istiqamətində istifadə eləyir. Quranın təbiri ilə desək, yahsabu anna malahu akhladeh. Yəni elə güman eləyir ki, var dövləti onun dünyada əbədi qalmasına səbəb olacaq. Ömrünü gəldi-gedər və ötəri ləzzətlərə çatmaq uğrunda xərcləyir. Elə ləzzətlər ki, o ləzzətlərin ömrü, əgər çox olsa, əcəl gələnə qədərdir. Ondan artıq insanla qalmaq qabiliyyətinə sahib deyil. Amma nə yazıq ki, bir çoxları ən qiymətli sərmayə olan ömrü əbədi nemətlərə çatmaq deyil, bu cür müvəqqəti ləzzətlər üçün xərcləyib sözün əsl mənasında zərər eləyib müflis olurlar. Allama Təvətabayih Rahmatullah Alayhin tələbələri nəql elilər ki, Allama vaxtaşırı dərs əsnasında belə buyurardı: "Dostlar, çox ehtiyatlı olun, qarşıda bizi əbədiyyət gözləyir." Yəni dünyanın zahiri bərbəzəyi gəldi-gedər ləzzətləri gözlərinizi qamaşdırıb aldanmağınıza bəis olmasın. Ömrünüzdən səmərəli istifadə eləyin. Bir sözlə Hz. Əli (ə.s.) -Əl demişkən: "Tacirül gurur", yəni hilə və yalan alverçisinə çevrilməyin. Allah hamımızı dünya bazarında sərmayəsini düzgün xərcləyib bol خیر الده الیم بندلرنن قرار ان شاء الله و السلام علیکم و رحمت الله و برکاته